Hər kəs salam dostlar. Bugün sizlərlə birlikdə Bandit 2 oynayırıq. Bandit 2-də taksi olacaq. Bir də ki dostlar, xəstəyəm, ona görə səsim qəribə gələ bilər. Üzücü sayında. Bir də ki dostlar, kanalımızda abunəmiz çoxdur. Zəhmət olmasa kanalımıza abunə olarsınız. Gəlin çox uzatmadan videomuza keçək. Gəlin maşınımıza oturaq. Bu keçici. Böyle kimcə bizə oturacaq, taksi götürəcək. Bir də dostlar, tapancalarımız var qəşəng, nə qədər. Maşını vurdu. Dostlar, maşını vurdu. Bir də çəkib qırağa tez. Çək qırağa, çək, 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 çək. Çək rütsoyu, çünki maşın arxaya gedər. Düş, düş, düş. Nə oldu? İnşallah heç olmaz. Ayda biraz əzilib yox. Yoxsa pul verəcəm. Bu maşını da necə güclə almışdım. Kim gəldi vurdu görə? Əslində prokurorunu tutsam öldürəcəm. Neysə, gedim mən adam axtarım. Bəlkə pulum artacaq, düzəltdirərəm. Oturun, oturun. Aha, otur da. Hadi otur da elə. Hara gedək? O kofe yeri. Kofe yeri. Aha. Sizdə olacaq məbləğ 10 manat 30 qəpik. 10 manat 30 qəpik. 9 manat deyə bilərsiniz. Yox, 9 manata çox ucuz axı. Sənin pulun yoxdur. Ya 9.20-yə qutarsın da. Yaxşı. Şimdi sürək. 300. Aa, başım, başım, başım. Müşteri kaçma. Müşteri de kaçtı. Yok. Ay Allah ya. Aa, boğazım ezildi. Oydu, ya, oydu. Başım çox pis vuruldu. Ya. Arkasına bak bunun. Harada da oldu. Hamısı ona göre oldu. Hamısı ona göre oldu. Müşteri Russoyu çəkdi. Mən də pulum yoxdur. Bu maşını da kreditdə götürmüşdüm. Ona görə nə pis əzil be. Başım da daxildir. Nəysə gedim bir də tez xəstəxanaya. Mən heç buranı yaxşı da tanımıram. Heç bilmirəm xəstəxanada. Təzə gəlmişəm bura. Düzü deyim. Aa, başım, başım partlayıb deyəsən. Pulum kasıb oldu. Yəni da kasıb olmaq da bir şeydir. Bütün içim yandı. Bu cür olmuşdu. Bu cür, bu cür. Müşteri də qaçdı elə. Uşaqlar dava eləm. Ah, oydu, nə pis vurur ha. Bilməm, betmə. Ah, bu belə. Maşınımı oğurlayadı. Öl də. Ah, dəs, dəs. Nəsə cibindən çıxdı ya onu. Nəysə, heç fikir verməyək. Haram pulu yemərik. Şöyle nə oldu? Tez. Usta, maşını da belə satdım, gördüyünüz kimi oradaydı, buraxdım. O adam da dəş tokuş elədi, sadəcə o da döydüyüm onu. Bu da pis deyil, bu da pis deyil. İçini yum, nə küsdü buna da. Bəs maşın markalarını da yaxşı tanımıram. Neyse, hələ də adam tapamamışam, hələ də adam tapamamışam. Görsən burada var adam. Sür, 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 sür. Sür, sür, tez. Ne oldu? Ay, maşın, ay, oyun bagaj girdi. Dostlar, taksi başımı bıraxdım. Çox mənasız işləyir. Amma maşın məndə qalsın, qəşəng maşındır. Gedim adamları dövəcəm. Nə adamlar ləzzət elədi. Adamları dövməyəcəm. Sizə tövsiyə eləmirəm dostlar, sizə dava eləməyin. Nəysə. Nəysə, Tanjuma da taksinin başını bıraxdım, gedim görüm nələr var. Qabağıma baxdı bir. Tut, gəl, mən maşını vururum, gəl. Qaçma, hə, saxla. Ben arxasında qəşəng əzmişəm. Saxla, hə. Elbirsə burada qoyacağım əsəsə. Yox. Saxla bunun qabağında, düş maşından. Paltarımıza bax. Götür silahı. Basır. Basarsan. Basar. Ucuma çox maşınlar məzilər. Hə, nədir? Gedir də beynim, gedir. Mənim ağarım, mənlik deyil axı. Neyse, tez sürüyorum. Polis gəlib, qas oradan, qas, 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 qas. Daha elə bilməyin, nə tapancanı oradan öldürür. Ama yox, yox. Polisdən qorxuram. Tutsam mən 4, 5, Allah bilir, həmişəlik. Sonra mən həbsə döyərlər, döyərlər. Həbsə də girmək istəmirəm, çünki çox pis yerdir. Başıma mı oldu? Ay da axşam da düşdü pis yer. Qabağıma bax, ben qabağıma bax. Polnu qaza basar. Oh be. Porsche edeceğim, o biraz pula girsin ya. Ama gaza indirdim. Oo, oo, başım uçtu. Arka boş, aa, kas, aa, tormuz işləmir. Tormuz işləmir, nə oldu maşına? Ayda, bu rol da düzelmir, rol da getmir, dönmür, dönmür. Şu, ümidimiz azaq budur. Aa, yox. Aa, belim, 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 belim. Yox, daşa girəcək, yox. Dostum, qazaya düşdüm. Aa, soyut çəkir, soyut çəkir. Oo, başım ağrıyır. Düş maşından düş. O zaman başladı bu deyildi. Var. Oo, tabancalarımız çox heyecanlı. Tabancaları görün ki, nə qədər tabancam qaldı. Ayda elə tək bu maşın. Ayda elə tək budur.